Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-nin efirində günün əsas xəbər buraxılışı ilə qarşınızdayıq. Studiyada Anar Nəcəflidir. Bugün də ARB Xəbər komandası olaraq sizlər üçün bir-birindən fərqli və maraqlı xəbərlər hazırlamışıq. Odur ki, qarşıdakı dəqiqələrdə sizi hansı xəbərlər gözlədiyini bilmək istəyirsinizsə, ekrana yaxın əyləşin və hər zaman kimi qısa xəbər başlıqlarına nəzər salın. Məmməd Yerovla Nasakanyan ilin ilk görüşünü keçirdi. Nazirlər və həmsədrlər Cenevrədə bir araya gəldi. 1 milyon dollardan çox pul mənimsəyən Sarkisyan həbs oluna bilər. Ex-prezidentin cinayət işi məhkəməyə göndərildi. Yayılma sürəti ilə donuz və quş qripini kölgədə qoyan koronavirusun mərkəzində yaşayanlarımız. Hər şey sadəcə və sadəcə nəzarət altındadır. Karantin elan olunmadan şəhəri tərk edənlərimiz. Mən əlaqə saxlayıram, mənə deyirlər ki... Qış tətilində Bakıya qayıdan tələbələrə Çindən məktub göndərildi. Əgər gəlsəz cəzalandırılacaqsınız. Çinə aparan hava yolları da bağlandı. Gündəmi ağırlaşdıran başqa bir xəbər canıbdan gəldi. Masalada 2 həftənin gəlini öldürüldü. 16 yaşlı gəlini ərinin boğduğu məlum oldu. Sınaq imtihanlarının qiyməti 20 manatdan 40 manata qalxdı. Bizim olduğumuz dönəmdə isə maksimum 5 manata qədər olurdu. Dövlət imtihan mərkəzindən qiymət artımına münasibət. Bu söhbət ümumiyyətlə olmamalıdır. Sınaq imtihanlarının 3 manatlıq versiyasından danışacağıq. Paytaxtdan yol polisi piyada vurma görüntülərini yaydı. Nəticədə 122 nəfər həlak olub. Piyada məsuliyyətsizliyi əl çatmayan keçidlər. Hal-hazırda biz yolu qarşı tərəfə keçməyə çalışırıq. İndi isə daha ətraflı əziz tamaşaçılar. Azərbaycan və Ermənistanın xarici nazirləri Elmar Məmmədiyarovla Zöhrab Natsakanyanın Cenevrədəki görüşü baş tutub. Xarici Nazirinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayeva ARB xəbərə bildirib ki, nazirlər Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həlli ilə bağlı fikir mübadiləsi aparıblar. Görüş ATƏT-in Minsk qrupunun həmsədrlərinin iştirakı ilə keçirilib. Qeyd edək ki, bu görüşdən əvvəl Azərbaycan və Ermənistan xarici nazirləri vasitəçilərlə görüşüblər. Görüşlərdə ATƏT-in fəaliyyətdə olan sədrinin şəxsi nümayəndəsi Anjey Kasprişkis də iştirak edib. O da bildirilib ki, bu münaqişə ilə bağlı ilin ilk görüşüdür. Ermənistan sabiq prezidenti Serj Sarkisyanın cinayət işi məhkəməyə göndərilib. Bu barədə Ermənistanın baş prokurorluğunun mətbuat katibi Arevik Xaçaturyan məlumat verib, bildirib ki, cinayət işi baxılması üçün artıq İrəvan məhkəməsindədir. Qeyd edək ki, Ermənistanın 3-cü prezidenti olan və 2008-2018-ci illərdə ölkəni idarə edən Sarkisyan bir qrup məmurdan 1 milyon dollardan çox pulu mənimsəmə, oğurlama və israf etməyi də ittiham olunur, onun ölkədən çıxışına qadağa qoyulub. Qüds İsrailə verilə bilməz. Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan Birləşmiş Ştatların İsrail-Fələstin münaqişəsinin həlli üzrə planına belə münasibət bildirib. O bununla bölgədə sülhə nail olmağın mümkün olmayacağını deyib. Qüds müsəlmanların müqəddəs torpağıdır. Bu ərazinin İsrailə verilməsi fələstinlilərin haqlarını saymamaq və İsrailin işğalını qanuniləşdirmək deməkdir. Statın sonu. Bu arada plana etiraz edən türklər Birləşmiş Ştatların İstanbuldakı konsulluğu və Ankaradakı səfirliyinin önünə toplaşaraq Trump əleyhinə şüarlar səsləndiriblər. Kamasını bizim üçün ciddiyə almıyoruz. Trump əgər İsraili çox seviyorsa ona ölkəsindən bir toprak versin. İsrail her zaman bizim için yok hükmündedir. Filistin vardır. Ona göre saçma bir karardır. Yanlıştır. İnşallah bütün Müslümanlar için iyi bir şey olur da birleşirler de hiç olmazsa güzel bir güvenliş olur Müslümanlar için. Çinli mütəxəssislərin koronavirus 10 gündən sonra pik həddə çatacaq deyə həyəcan təbili çaldığı vaxtda Ümumdünya Səhiyyə Təşkilatından hamının səbirsizliklə gözlədiyi bir xəbər gəldi. Qurum virusun genetik kodunun aşkarlandığı barədə məlumat yayıb. Bu isə onun diaqnozunun sürətli və dəqiq şəkildə həyata keçirilməsinə, eyni zamanda vaksin hazırlama prosesinin sürətləndirilməsinə imkan verir. Bir sıra ölkələr, o cümlədən ABŞ, Wuhan-dakı 240 vətəndaşını təxliyə edib. 200-dən artıq Yaponiyalı da bugün virus ocağından Tokiyaya aparılıb. Türkiyə, Böyük Britaniya, Fransa, Cənubi Koreya, Avstraliya və İspaniyada vətəndaşlarını Çindən çıxaracaqlarını bildirib. İndoneziya isə virusla əlaqədar Çindəki vətəndaşlarına 10 min üz maskası göndərib. Qeyd edək ki, hazırda virusa yoluxanların ümumi sayı 5.974-dür, onların 1.239-unun vəziyyəti ağırdır. Ölənlərin sayı isə 132-yə çatıb. Virusa yoluxduğu ehtimal edilən 9.239 nəfər var. Bəli,
Koronavirus. Dünyada uşaqdan böyüyü artıq hər kəs bu adı eşlikdə bir vahimə təlatum keçirir. Çünki Çində yayılan və onlarla insanı həyatdan edən bu virus qarşısında hazır ki səhiyyə təəssüflər olsun ki acizdir. Necə yaranıb, necə yayılır, necə mutasiya edir, qarşısı necə alınmalıdır, hələ bu suallar cavabsız olaraq qaldığından hər kəsdə dünyanın hansı yerində asılı, olmasına asılı olmayaraq bir qorxu var hər kəsdə. Təbii ki, Çində, xüsusən də bu ölkənin virusun yayıldığı Wuhan şəhərində olan soydaşlarımızın yaxınları daha çox həyəcan içərisindədir. Şükürlər olsun ki, soydaşlarımız arasında bu virusa yoluxma halı aşkarlanmayıb. İnşallah da aşkarlanmaz. Karantin elan olunan Wuhan şəhərindəki azərbaycanlı tələbələrin də vəziyyəti təbii ki, yaxşıdır. Bu barədə şəhərdə təhsil alan bir tələbə ARB xəbərə məlumat verib. Təhsillə əlaqədar Azərbaycanda olan bəzi tələbələrə isə çağırılmadıqları təqdirdə Çinə qayıtmamaları tövsiyə olunub. Çinin Wuhan şəhərində karantin davam edir. Bu şəhərdə olan azərbaycanlı tələbələr isə narahatlığa əsas olmadığını deyirlər. Azərbaycanın Çindəki səfirliyi, Çin hökuməti və universitet tələbələrin təhlükəsizliyi üçün bütün zəruri addımları atır. Ərzaqla bağlı heç bir problemimiz yoxdur. Ərzaq vaxtında təmin olunur. Hal-hazırda bu gün də ərzaqla təmin olunmuşuq. Bununla bağlı səfirliyimiz Çin hökuməti və universitet və şəhər idarəçiliyi bir yerdə işləyirlər. Hər şey sadəcə və sadəcə nəzarət altındadır. Ümumiyyətlə, şəhərdəki vəziyyəti sizə demiş olsam, şəhərdə də hər şey tam nəzarətdədir, dezinfeksiya tez-tez olunur. Pekində təhsil alan Tuqay Bağrovsa Wuhan şəhərində karantin elan olunan ərəfədə Azərbaycana gəlib. Koronavirusla bağlı ilkin xəbərlərin dekabrın 31-dən yayılmağa başladığını deyir. Əvvəlcə Çində bu xəbərə əhəmiyyət verilməsə də, sonradan məsələ sözün əsl mənasında ciddiləşib. Tuqay hazırda Pekində də xarici tələbələrə nəzarətin gücləndirildiyini deyir. Pekin şəhərində, mənim təhsil aldığım universitetdə tələbələr karantinə demək olar ki, başlanılıb orada da və orada olan tələbələr mən əlaqə saxlayıram, mənə deyirlər ki, biz kağız Bir kağız var ki, giriş-çıxış kağızı, onunla universitetdən çıxıb onunla deməli geri qayıda bilirik. Yəni, o kağız olmasa bizi hətta tələbə biletini də göstərsən, tədqiqatçı biletini də göstərsən, sənə o biletlərlə içəri qəbul edəmirlər. Yəni, ya kimsə oradan gəlib bizi qarşılamalıdır, yəni xarici tələbələrin deməli ofisindən hansısa bir müəllim gəlib bizi qarşılamalıdır, ya da bizdə o kağız olmalıdır. Çin ali məktəbləri tətillə bağlı yanvarın ortalarında Azərbaycana dönən bəzi tələbələrə qeyri-müəyyən müddətə geri qayıtmamaları ilə bağlı rəsmi məktub da ünvanlayıb. Hefey şəhərində yerləşən universitetdə magistratura təhsil alan Ülkər Əsgərova deyir ki, Ona gələn məktub universitetin xarici ölkələrdə olan bütün tələbələrinə göndərilib. Yanvarın 15-ə qayıtdıq Bakıya tətilinə əlaqədar olaraq. Fevralın 15-nə biletim var idi ki, artıq geriyə qayıdaq. Çünki ayın 15-nə qayıtmalı idik dərslərin başlanğıcı üçün. Bugün rəsmi məktub gəldi universitetdən ki, universitetə biz deməmişdən əvvəl gəlməyin. Əgər gəlsəz cəzalandırılacaqsınız bundan bağlı. Professor da sizə əgər müraciət edərsə gəlin, yenə də gəlməyin. Həmin professorla da biz özümüz danışacağıq. Yeri gəlmişkən, Çinə məxsus aviyyəşirkət Guangzhou Bakı Guangzhou birbaşa sərnişin aviyyəreysi üzrə uçuşları dayandırıb. Bu barədə şirkətin Bakıdakı ofisindən bildirilib. Məlumata görə, aprelin 1-nə kimi dayandırılan reysin nə vaxt bərpa olunacağı hələ ki dəqiq bilinmir. Bakı-Pekin aviyyəreysi isə bugün son uçuşunu həyata keçirib. Azərbaycan Hava Yollarından ARB xəbərə verilən məlumata görə, uçuşlar mart ayına qədər təxirə salınır. Reyslərin bərpa olunacağı dəqiq tarix isə hələ ki məlum deyil. Çinə, eləcə də digər istiqamətləri Azərbaycan vətəndaşlarının istifadə etdiyi marşrutlardan biri də Gürcüstan Hava Yollardır. Amma artıq Gürcüstan da koronavirusun yayılmasının qarşısının alınması üçün Çinə birbaşa uçuşları dayandırıb. Nurlan Vilayətoğlu, Royal Muğanoğlu, ARB Xəbər. Azərbaycan koronavirus təhlükəsinin yaşandığı Çindən ərzaq məhsulları baxımından təbii ki, asılı deyil. Son illər ərzaq təminatında ciddi irəliləyişlər əldə edilib. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktorunun müavini Ramil Hüseynli bununla yanaşı Çindən Azərbaycana ixal olunan məhsulların da siyasının geniş olduğunu deyib. 3000-ə yaxın məhsul biz orada ixal edirik, xüsusən də ərzaq məhsulları. Bəzilərində bəlkə də yerli istehsalçılar üçün çox faydalı olacaq, çünki biz Çindən sarımsaq ixal edirik, şabalıt ixal edirik, digər ərzaq məhsulları ixal edirik ki, bunlar da hər hansı bir ixal azalsa da yerli istehsalımız onu qarşılayacaqdır ki, iqtisadiyyat üçün
ciddi şəkildə problem olması. Bizim Çinə ixrac elədiyimiz məhsullar qeyd elədiyim kimi neft məhsuludur. Ona dünya bazarında da Azərbaycan bu və digər ölkələrdə müştəri tapa bilir. Orada da problem yoxdur. Gündəmi ağırlaşdıran başqa bir xəbər Cənubdan gəldi. Masalada 2 həftənin gəlini öldürüldü. 16 yaşlı gəlini ərinin boğduğu məlum oldu. Əziz tamaşaçılar, Qaxda ağır yol qəzası baş verib. Hadisə Şəki-Qax avtomobil yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Balakən rayon sakini İlham Kərimovun idarə etdiyi Mercedes Vito markalı mikroavtobusla VAZ-2106 markalı avtomobil toqquşub, nəticədə mini maşın sürücüsü Qaxın Əmbərçay kənd sakini Namiq Ətəmov hadisə yerində dünyasını dəyişib. Mikroavtobusda olan 8 sərnişindən heç biri xəsarət almayıb. Hacqabulu rayonu Atbulaq kəndi ərazisində də ölümlə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Bərdə rayon sakini 38 yaşlı Vüsal adı Gözəlovun idarə etdiyi Mercedes markalı avtomobil, Goranbur rayon sakini 47 yaşlı Müşfiq Cəfərovun idarə etdiyi qoşqulu Kamaza arxadan çırpılıb. Nəticədə Mercedesin sürücüsü hadisə yerində ölüb. Fakt araşdırılır. Balakəndə isə piyadanın vurulması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Yevlax-Zaqatala Gürcüstan sərhədi magistral yolunun Balakən şəhəri ərazisindən keçən hissəsində qeydə alınıb. Mercedes markalı avtomobil yolu keçmək istəyən 15 yaşlı Süphan Əfəndiyevi vurub. Qəza zamanı müxtəlif dərəcəli ağır bədən xəsarətləri alan yeniyetmə xəstəxanaya aparılarkən yolda dünyasını dəyişib. Faktla bağlı araşdırma aparılır. Bəli, əziz tamaşaçılar, piyada vurmaları ilə bağlı gördüyünüz kimi vəziyyət heç də ürəkaçan deyil. Təsəvvür edin ki, ilin əvvəlindən bu günə qədər təkcə Bakı şəhərində qeydə alınan yol nəqliyyat hadisələrində piyadaların avtomobillərlə vurulması ümumi qəzaların 58%-ni təşkil edir. Söhbət ancaq Bakı şəhərindən təbii gedir. Üstəlik rayonlar da bura əlavə etsək kifayət qədər böyük bir rəqəm ortaya çıxar. Ən dəhşətlisi də məsələ bu rəqəmin böyüklüyüdür. Baxmayaraq ki, piyadalar üçün yer üstü, yer altı piyada keçidləri inşa olunub və olunur. Tənzimlənən tənzimlənməyən piyada keçidləri var, ancaq piyadalar tərəfindən yol hərəkət qaydalarının pozulması halları da durmadan artır. Düzdür, burada tək piyadaları günahlandırmaq məncə düzgün deyil. Sürücülərimizdə də elə az yoxdur, amma piyada öz canı xatirinə görə biraz diqqətli olsun. Sən yolu keçməmişdən öncə düşünməlisən ki, mən məsafəni qısaldıb burdan keçirəm, axı mənim bu keçdiyim məsafə deyil, ömrümü qısaldıb yarımçıq qoya bilər axı bu məsafə. Təbii ki, sürücü heç bir halda istəməz ki, kimsə vurub canından eləsin. Amma piyada düşünülməmiş yola doğru addım atdıqda ani bir diqqətsizlik ağır nəticəyə gətirib çıxara bilər. Bilirsiniz, bayaqda niyə mən bütün bunları danışmağa nə vadar edib daha doğrusu? Çünki Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi paytaxtda baş verən bir sıra qəzalarla bağlı görüntülər yayıb. Həqiqətən də çox dəhşətli görüntülərdir. Əsəbi zəif olanlar növbəti sujetə baxmamanı tövsiyə edirəm. Görüntüləri yayılan piyada vurma hadisəsi Bülbül prospekti Nizami Kinoteatrının qarşısına qeyd alınıb. Belə ki, ərazidə piyada keçidi olmasına baxmayaraq təyin olunmamış yerdə yolu keçən orta yaşlı kişini, bax burada motosikleti idarə edən şəxs onu görməyərək vurur. Nəticədə kişi ağır xəsarət alır. Bəli, bu cür piyada vurma halları paytaxt yollarında çoxluq təşkil edir. Şəhərdə 80-dən çox yeraltı və yerüstü piyada keçidlərinin olmasına baxmayaraq, vətəndaşlar keçiddən keçmək əvəzinə sürücülərin yoluna çıxaraq həm özləri, həm də onlar üçün təhlükə yaradırlar. Bəzən isə vətəndaş həyatının məcburiyyət qarşısında risk atmalı olur. Digər bir piyada vurma hadisəsi isə Bakının ən təhlükəli prospektlərindən biri hesab olunan Nobel prospektində baş verib. Belə ki, yolu qarşı tərəfə keçmək istəyən vətəndaşı baxbı ərazidə avtomobil vurur. Ümumiyyətcə, hal-hazırda mən dayandığım yerdə yaşayış məscidi olsa da bir dənə də olsun piyada keçidi yoxdur. Yolu piyada keçidi ilə keçmək istəyən vətəndaş isə təxminən 1 kilometr yol qət etməlidir. Bu cür yerlər təkcə Nobel prospektində deyil. Piyada keçidinin uzaq məsafədə yerləşməsi insanların yolu tənzimlənməyən yerdə keçmələrinə haqq qazandırırmı, deyə bilmərik. Amma hər halda onlar buna məcbur görünür. Hal-hazırda biz yolu qarşı tərəfə keçməyə çalışırıq, lakin yolda avtomobillərin çoxluğu və sürətlə hərəkət etməsi bizim yolu keçməyimizə mane törədir. Və ümumiyyətcə, bu ərazidə piyada keçidinin olmaması isə vəziyyəti daha da çətinləşdirir.
Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi Vaqif Əsədov deyir ki, hər il hesablanan statistika ürək ağrıdır. Bölmə rəisinin sözlərinə görə, ötən il təkcə Bakı yollarında 589 yol nəqliyyat hadisəsi baş verib ki, bu hadisələrdə 186 nəfər həlak olub. 589 yol qəza hadisəsinin məhz 334-ü sırf piyadaların vurulmasıdır ki, nəticədə 122 nəfər həlak olub, 229 nəfər isə müxtəlif bədən xəsarəti alıb. Piyada nəqliyyat vasitəsi olmadıqda hərəkətə üstünlük verməlidir. Eləcə də yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin qarşısından qaçmaq və yaxud piyada addım ataraq yolun hərəkət hissəsində dayanırsa, heç olmasa nəqliyyat vasitəsinin sürücüsünün onu görməsini yəqinləşdirməli və tam dayandıqdan sonra yolun bir tərəfindən digər tərəfinə keçmək üstünlüyü verməlidir. Qeyd edək ki, Bakı Şəhər Dövlət Yol Polis İdarəsi vətəndaşlara və sürücülərə çağırış etmək, onları maarifləndirmək məqsədi ilə sosial çarxlar hazırlayıb. Məqsəd isə qabaqlayıcı profilaktik tədbirlərin səmərəli təşkil edilməsi, yeni məzmunda təbliğat və təşviqatın yaxşılaşdırılması üçün cəmiyyətin hər bir üzvünün fəallığını tələb etməkdir. Nəticə isə təbii ki, yenə də piyada və sürücülərin məsuliyyətindən asılı olacaq. Vüsal Lalayev, Feyruz Rasimoğlu, ARB xəbər. Bax belə, diqqətli olmaq lazımdır əsas tamaşaçılara yollarda, istər sürücülər, istərsə təbii ki, piyadalar. Bu arada Bakıda dəhşətli qətlinin törədilməsi ilə bağlı məlumat daxil olub. APA-nın məlumatına görə Nizami Rahim Rüstəmov 74 ünvanda qadın 2 az yaşlı nəvəsini öldürəndən sonra özünü daha doğrusu asaraq intihar edib, qadının nəvələrini bıçaqla qətlə yetirdiyi deyilir. Daha bir, belə demək olarsa, acı xəbər Masallıdan gəlib. Burada, deməli, 19 yaşlı, daha doğrusu 16 yaşlı gəlin öz həyat yoldaşı tərəfindən qətlə yetirilib. Necə qətlə yetirilib, təbii ki, bununla bağlı növbəti sürətimizdə ətraflı tanış ola biləcəksiniz. Masallıda yeni gəlin köçən 16 yaşlı qızın öldürüldüyü məlum olub. Daxili İşlər Nazirliyi və Baş Prokurorluğun məlumatına görə, yanvarın 29-unda saat 11 radələrində rayonun Xoşçobanlı kənd sakini 16 yaşlı Fatimə Qəmbərovanın üzərində zorakılıq əlamətləri olan meyitin rayon mərkəzi xəstəxanasına daxil olması ilə bağlı məlumat əsasında dərhal polis və prokurorluğun əməkdaşlarının iştirakı ilə hadisə yerinə baxış keçirilib. Meyitin boyun layihəsindən, sağ əlin arxa hissəsindən, həmçinin bel layihəsindən xəsarətlər aşkarlanıb. Məhkəmə tibbi ekspertinin ilkin məlumatına görə mərhumun ölümünə boyun üzvlərinin sıxılma nəticəsində yaranan tənəffüs çatışmazlığı səbəb olub. Faktla bağlı rayon prokurorluğunda cinayət işi başlanılıb, müvafiq ekspertizalar təyin edilib. Masallı rayon polis və prokurorluğun əməkdaşlarının həyata keçirdiyi təxirəsalınmaz istintaq hərəkətləri və əməliyyat axtarış tədbirləri nəticəsində hadisənin Qəmbərovanın 2 həftə əvvəl evləndiyi 19 yaşlı Xoşçobanlı kənd sakini İmam Məmmədovun yaşadıqları evdə şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı boğaraq öldürülməsinə əsaslı şübhələr müəyyənləşdirilib. İmam Məmmədov cinayət əməlini törətməkdə şübhəli şəxs qismində tutulub, müdafiəçinin iştirakı ilə dindirilən zaman törətdiyi cinayət əməlini etiraf edib. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Gündüz Vaqifoğlu, ARB xəbər. Mənə bir şey maraqlıdır. Məndə olan məlumata görə 16 yaşında ailə həyatı qurmaq qadağandır. Yəni zəruri hallar olduqda 17 yaşından məncə xüsusi valideynlərinin müraciət əsasında nəsə icazə alınıb ailə həyatı qurmaq mümkündür. Birincisi, yəni bu necə olur ki, 16 yaşlı bir qız 2 həftə əvvəl ailə həyatı qurub. Yəni şəkillər də baxanda görünür ki, yəni bunlar uşaqdırlar. Yəni valideyn olaraq sən necə 16 yaşlı bir uşağını ərə verə bilərsən və yaxud da 19 yaşlı uşağı necə evləndirə bilərsən? Axı bunlar hələ uşaqdır, hələ həyatı dərk eləməyiblər. Nəyin necə olduğunu inanın ki, hələ bilmirlər. Elə bax, bunun nəticəsidir ki, bu cür hadisələr baş verir. Məhz bu cür hadisələrin baş verməsində birbaşa olaraq günahkarlar elə valideynlər özləridir. Valideynlər düşünüb bu addımı atmalıdır. Heç kim məcbur edib ailə həyatı qurmağa daha doğrusu məcbur etməli deyirlər. Məncə birbaşa olaraq elə bu cinayətin törədilməsi, valideynlər günahkar olduğuna görə də elə valideynlər də məsuliyyətə cəlb olunmalıdır. Yəni bu şəxsi mənim fikrimdir. Yəqin ki, istintaq nəticəsində nəsə aydınlıq gətiriləcək, nə isə. Əziz tamaşaçılar, buraxılışımız davam edir. 10 kiloqramdan çox narkotik vasitə dövriyyədən çıxarılıb. Dövlət Gömrük Komitəsinin məlumatına görə İrandan qaçaqmalçılıq yolu ilə ölkəyə gətirilən külli miqdarda narkotik vasitələrin Aynur adlı şəxsin
realizə edəcəyi barədə məlumat daxil olub. Dərhal yaradılan əməliyyat qrupu Abşeron rayonu Xırdalan şəhəri Avtopark yaşayış kompleksində yerləşən istirahət parkında əməliyyat keçirir və Azərbaycan vətəndaşı Aynurə Məmbədova şərti alıcı qismində çıxış edən əməliyyat müvəkkilinə narkotik vasitələr satarkən saxlanılıb, ona məxsus çantalardan 4 kilogram 55 gram tiryak və 4 kilogram 958 gram həşiş aşkarlanıb. Cənub Ərazi Başgömrük İdarəsinə əməkdaşları isə Bilasvar Gömrük postunda İrandan Azərbaycana piyada gələn Pakistan vətəndaşı Ahmad Kalimxan Əhmədə məxsus çimadandan 1 kilogram 118 gram heroin taparaq dövrəyədən çıxarıblar. Yalama Gömrük postunun əməkdaşları isə Rusiya istiqamətindən İdxal Gömrük nəzarət zonasına daxil olan qatardan küllü miqdarda güclü təsir edən maddələr aşkarlayıblar. Hər 3 faktla bağlı araşdırma aparılır. Sınaq imtahanlarının qiyməti 20 manatdan 40 manata qalxdı. Bizim olduğumuz dönəmdə isə maksimum 5 manata qədər olurdu. Bu söhbət ümumiyyətlə olmamalıdır. Dövlət imtahan mərkəzindən qiymət artımına münasibət. Bütün bunların hamısı qiymətin müəyyən olunmasında öz rolunu oynayır. Sınaq imtahanlarının 3 manatlıq versiyasından danışacaq. Amma davam etdirsin. Amma da götürəndən sonra elə onu heç bizim növbəti iclasımızı gözləməyiz. Bu axşam amma da sabahdan o tərəfi ola bilməz daha. Bu gün gərək axırın cürməkdə qoyasız daha. Ne demək bülletenlərə daxil olan bizim namizədlərin sayı 1345 nəfər qalıb belə. Yenə də 11 nəfərdən çoxdur. O da çox sevindirici. Aldı ki, elə 11 ətrafı həmişə bizdə səslənir. 10-11 və hesab edirəm çox böyük bir seçimdir ki, burada elə yenə də o siyasi partiyalar, 19 siyasi partiyanın siyasi əsasında irəli sürülənlərin sayı 246 olaraq qalır. Abadın bu il Tovuzda da mərkəz fəaliyyətə başlayacaq. Bunu Ailə Biznesinə Asan Dəstək Mərkəzinin şöbə müdiri Turanə Qasımova jurnalistlərə açıqlamasına deyib, onun sözlərinə görə yerli əhali, ətraf rayon və kəndlərdə yaşayan sakinlər Abad kurslarında təmənnasız iştirak edə biləcəklər. Kurslarda informasiya texnologiyaları, musiqi alətlərinin yaradılması, aqro və turizm sahələri ilə bağlı biliklər tədris olunacaq. Hazırda Abadın 5 regionda mərkəzi fəaliyyət göstərir. Eyni zamanda da Qubada növbəti bizim bir müəssisəmiz işıq görəcək 2020-ci ildə qablaşdırma müəssisəmiz olacaqdır. Elə o da növbəti istehsalat kompleksi faktori olacaq. Keramika sayəsində də təbii ki, ABAD çalışır ki, sənətkarlara da dəstək göstərsin. Regional sakinlərə müxtəlif sahələrin öyrədilməsi, onlar üçün şəraitin yaradılması, imkanların yaradılması sayəsində hal-hazırda Şəki Keramika Tədqiqat Sənət Mərkəzi fəaliyyət göstərir. Onun addımı növbəti addımı olaraq isə Nardaranda sırf növbəti keramika mərkəzimiz fəaliyyətə başlayacaq. Qəsəbə daxili yolların əsaslı təmiri üçün Prezidentin sərəncamı ilə 3 milyon manat vəsait ayrılan Sabunçu rayonunda ötən il uzunluğu 87 kilometr olan 135 küçə və yol asfaltlanıb. Hazırda isə rayonun Pirşağı, Zabrat, Ramana və Maştağa qəsəbələri ərazisində ümumi uzunluğu 15 kilometr olan daxili küçə və yollarda əsaslı təmir işləri həyata keçirilir. İşlər əsasən uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan yol örtüyünün vəziyyəti qənaətbaxş olmayan, həmçinin torpaq əsaslı və çınqıl örtüklü küçə və yollarda aparılır. Ümumilikdə təmir işlərin əhatə etdiyi sahə 100 min kvadrat metrə yaxındır. Fevralın 2-sində Ali Təhsil Müəssisələrinin və Azərbaycan Milli Elm Akademiyasının magistraturalarına qəbul olmaq istəyənlər üçün sınaq imtahanı keçiriləcək. Dövlət İmtahan Mərkəzinin məlumatına görə proses Bakı, Naxçıvan və Gəncə şəhərlərində ümumilikdə 4 binada təşkil olunacaq. İmtahanda iştirak etmək üçün yazılış internet vasitəsilə aparılıb və 847 nəfər qeydiyyatdan keçib. İmtahanda bakalavrların xarici dil üzrə dinləyib anlama bacarıqları da yoxlanılır. Bir neçə həftə sonra isə Dövlət İmtahan Mərkəzi bu ilin qəbul imtahanı modelinə uyğun ilk sınaq imtahanı keçirəcək. Ancaq
Bu sınav imtihanlarında abituriyentdən çox valideynlər narahatdır. Abituriyent imtihanı necə verəcəyindən narahat olduğu halda valideyn bu imtihanı üçün ödəyəcək puldan narahat olub. Təsəvvür edin ki, ötən il abituriyentlər imtihanda iştirak etmək üçün 20 manat ödəyirdilərsə, bu il bu məbləğ 100% artıb, yəni 40 manat olub. Əvvəlki illərdə isə ümumiyyətlə 4-5 manat ödəmək lazım idi. Göründüyü kimi, əvvəlki illərlə müqayisədə sınav imtihanına ödəniləcək məbləğ nə az nə çox düz 10 dəfə artıb. Nəzərə alsaq ki, hər il 40-45 min arası abituriyent tələb olmaq üçün mübarizə aparır, onda adi sınav imtihanından əldə olunan kifayət qədər böyük bir məbləğ ortaya çıxır. 1,5, 1,6 milyon manat. Bəs qiymətlərin bu cür qalxmasına gətirib çıxaran səbəb nədir axı? Axı, övladını qəbula hazırlaşdıran valideynlərin maddi yükü onsuz da çox böyükdür. Bununla da daha da artır yük. Mövzunu əməkdaşlarımız davam etdirəcək. Ötən il təkcə bilik və bacarığını yoxlamaq üçün deyil, həm də imtihanın həyəcanına öyrəşmək üçün sınaqlara qatılan abituriyentlər 20 manat ödəyirdisə, daha əvvəlki illərdə, yəni təxminən 3-4 il öncə bu rəqəm daha aşağı idi. Əslində o dövrlərdə qəbul imtihanlarına hazırlaşan abituriyentlərin işi daha asan idi desə yanılmarıq. Çünki bu cür sınaqlarda iştirak etmək üçün simvolik imtihan haqları ödəyirdilər, yəni 3 və ya 5 manat. Bu pul isə təbii ki, abituriyent övladına onsuz da xeyli xərc çəkməli olan valideynin necə deyərlər gözünə görünmürdü. İndi isə 20 manat heç də az pul deyildi ki, bunu da 40 manat eləmək, axı bu valideynlərə de, elə valideynlər var ki, onların gəliri yoxdur. Pul söhbəti ümumiyyətlə olmamalıdır. Qardaşım indi bu il hazırlaşır və sınaq imtihanları falan hamısını pulla eləyiblər, qəbul imtihanı da ödənişlidir. Amma bizim olduğumuz dönəmdə isə maksimum 5 manata qədər olurdu. Yəni, o da ki, özəl yəni, kursların sınaq imtihanları 5 manata qədər olurdu. Məncə hazırlıqlardan əlavə də yükdür, çox olurdu. Qiymətlərin 2 dəfə qaldırılmasına həm abituriyentlərin, həm də valideynlərin haqlı narazılıqlarını nəzərə alaraq Dövlət İmtihan Mərkəzini üz tutduq. Qurumun mətbuatla iş və elektron kommunikasiya sektorunun müdiri Xanlar Xanlarzadə deyir ki, təkcə ötən il qəbul imtihanına hazırlıq işlərinin görülməsi üçün 63 mindən artıq ştatdan kənar işçi cəlb edilib və onlara ümumilikdə 5 milyondan artıq vəsait ödənilib. Amma adı Dövlət İmtihan Mərkəzi olsa da dövlətdən maliyyələşmədiyi üçün imtihanlardan əldə etdiyi vəsait hesabına fəaliyyət göstərir. İmtihanlar məhz iştirakçıların quruma ödədiyi məbləğ hesabına təşkil edilir. İmtihanda iştirak edəcək nəzarətçilərdir, sonra imtihan rəhbərləridir, buraxılış rejimini təşkil edən əməkdaşlardır. Bunların hamısı kənardan cəlb olunur. Sonra test bankı yaradılır, test bankı zənginləşdirilir. Hər il yeni proqramlar yazılır və yaxud köhnə proqramlarda dəyişiklik edilir. Sual kitabçalarının çap olunmasıdır. Bax, bütün bunların hamısı qiymətin müəyyən olunmasında öz rolunu oynayır. Bu arada Dövlət İmtihan Mərkəzi alternativ olaraq abituriyentlərə otk.az portalı vasitəsilə onlayn sınaq imtihanları da təşkil edir. Bu imtihanların keçirilməsinə az vəsait sərf olunduğundan iştirak haqqı 3 manatdır. Lakin məlum məsələdir ki, bu abituriyentlərə imtihanın stres və həyəcanını yaşatmadığı kimi sual kitabçası və ya cavab kartı ilə işləməyi də öyrədə bilmir. Bir sözlə, onlayn test ənənəvi imtihanı əvəz etmək gücündə deyil. Deməli, qəbula hazırlaşmağın ən yaxşı üsulu sınaq imtihanına qoşulmaqdır. Bunun üçün isə əliniz cibiniz olmalıdır. Nərmin Kərim, Cavad Qədirli, ARB Xəbər. Həqiqətən də bu valideyn üçün artıq yükdür. Yəqin ki, təbii ki, xərclər böyükdür, amma müəyyən qədər indi valideynləri də nəzər almaq lazımdır. Yəqin ki, nəzər alınır. Əziz tamaşaçılar, ölkənin aparıcı kütləvi informasiya nümayəndələri üçün regionun ən böyük şəkər istehsalat müəssisəsi olan və Azərbaycanın qeyri-neft sektorunun inkişafında müstəsna rol oynayan İmişli Şəkər Zavoduna media tur təşkil edilib. Media turun keçirilməsində əsas məqsəd jurnalistlər vasitəsilə Şəkər İstehsalat Birliyinin fəaliyyətinin uğurla davam etməsi, bir müddət əvvəl ixtisarlarla bağlı yayımlanmış xəbərlərin əsassız olması, zavodun istehsal prosesi, eyni zamanda burada məhsulların yüksək gigiyenik şərtlərlə istehsal edilməsi barədə ictimaiyyəti məlumatlandırmaq olub. Müəssisə regionların sosial-iqtisadi inkişafına dair dövlət proqramına uyğun olaraq insanların işlə təmin olunması və məşğulluğun artırılmasında müstəsna rol oynayır. Qeyd edək ki, regionun ən böyük şəkər istehsal müəssisəsi olan zavodun illik istehsal həcmi 700 min tondur. Burada istehsal edilən məhsullar ölkə daxili tələbatı qarşılamaqla bərabər xarici ölkələrə də ixrac edilir ki, bununla da ölkədən valyuta axınının qarşısının alınmasına mühüm töhfə verilir.
Və salam, hörmətli tamaşaçılar. Ərbətə ön nəfirində günün əsas xəbər buraxılışını izlədiniz. Mən isə sizinlə sabaha qədər sağollaşıram. Sabah eyni vaxtda xəbərin dəyişməz ünvanında yenidən görüşmək üzrə. Sağ olun, salamat qalın. Bizi izləməyə davam edin.